Beyin işləri kəla daxili boşluqlarda müəyyən qrup hüceyrələrin kontrolsuz və anormal şəkildə böyüyüb artması nəticəsində əmələ gələn yeni törəmələrdir. Kəllə daxilində beyin və beyin ətrafı toxumalar, beynin sərt qışası, beynin ətrafındakı damarlar var və bu törəmələr, bu toxumalardan əmələ gələn şişlər, yəni törəmələr də beyin işləri adı altında cəmlənir. Ümumiyyətlə, insandakı beyin işləri bütün işlərin 2%-ni təşkil edir. Növlərinə görə isə təxminən 150-dən çox beyin şişi növü mövcuddur. Bunlar əsas iki qrupda cəmləşir. Birincili beyin şişləri və ikincili beyin şişləri. Birincili beyin işləri beyin və beyin ətrafı toxumadan əmələ gələn işlərə birincili beyin işləri deyirik. İkincili beyin işləri isə orqanizm başqa yerində əmələ gələn və beynə metastaz verən, beynə sıçrayan şişlərə isə ikincili beyin işləri deyirik. Birincili beyin işləri öz növbəsində iki hissəyə bölünür. Xoş xassəli beyin işləri və bəd xassəli beyin işləri. İkincili beyin işləri isə metastaz olduğuna görə, yəni başqa orqana sıçradığına görə adətən bəd xəstəli olurlar. Uşaqlar və böyüklərdə şişlərin rast gəlmə tezliyi və yerləşmə yeri də fərqlənir. Belə ki, uşaqlarda daha çox arxa kəllə çuxuru dediyimiz beyincik və nahiyəsində olur şişlər daha çox rast gəlinir. Böyüklərdə isə baş beyin yankıları nahiyəsində daha çox rast gəlinir. Xoş xəstəlilər də yenə xoş xəstəli və bəd xəstəlilərin rast gəlmə tezliyi də insanlarda yaşa görə dəyişir. Belə ki, daha yaşlı insanlarda bəd xəstələrinin görünmə tezliyi artır. Orta yaşlılarda isə beyin zarından əmələ gələn xoş xəstəli işlərin görünmə tezliyi daha çox görülür. Beyin işlərinin əlamətlərinə gəldikdə isə şişlərin yerləşdiyi yerdən, onun xarakterindən və ölçüsündən asılı olaraq çox fərqli əlamətlər verə bilirlər. Ümumiyyətlə, şişə bağlı, beyin işinə bağlı əlamətlər iki qrupda cəmləşdiririk biz. Ümumi beyin əlamətləri və lokal, yəni yerli olaraq şişin yerinə xas olan əlamətlər. Ümumi beyin əlamətləri dediyimizdə, yəni beynin müxtəlif yerlərində olan hər şişin verə biləcəyi əlamətlərdir ki, bunlar ən çox rast gəlinən əlamət kimi baş ağrısını demək olar. Ümumiyyətlə, şişlər arasında beyin işlərinin 80-90%-ində baş ağrısı görsənir. Baş ağrısına yanaşı ümumi beyin əlamətləri kimi bulantı, qusma, qıc olma tutmaları ən çox rast gəlinən əlamətlərdəndir. Lokal əlamətlər dedikdə isə beynin konkret bir nahiyəsində olan şiş o yerə xas olan xüsusi əlamətlərə səbəb olur ki, bunlar da məsələn sol alın payında olan bir şiş varsa xəstədə, bu xəstədə danışma problemləri olur. Xəstə ya öz fikrini ifadə edə bilmir və ya deyilənə anlamır, ümumiyyətlə danışa bilmir və yaxud da ki, hər hansı ənsa nahiyəsində xəstənin beyin şişi varsa ənsə nahiyəsində görmə problemləri olur və yaxud da alın və ya təpə nahiyəsində hərəkət mərkəzinin üzərində bir şişi varsa xəstənin, bu xəstədə sağ və ya sol tərəfində qüvvəsizlik, yəni əlində və ayağında qüvvəsizlik əmələ gələ bilir ki, bunlar lokal olaraq şişin yerləşdiyi yerə bağlı əlamətlərdir. Şişlərin diaqnostikasında biz həm kompüter tomoqrafiyadan, həm maqnit rezonans tomoqrafiyadan, həm də bəzi onkoloji xəstələrdə olur bu, PET dediyimiz pozitron emisyon tomoqrafiyadan istifadə olunur. Amma qızıl standart kimi kontrastlı maqnit rezonans tomoqrafiya hesab olunur beyin işlərinin diaqnostikasında. Belə ki, hər hansı bir şübhəli görüntü varsa, biz damardan kontrast maddə verərək bu şişin həm yerləşməsi haqqında, həm onun ölçüsü haqqında, həm də qismən də olsa onun xarakter haqqında məlumat əldə etmiş ola bilirik. Çünki xoş xəstəli işlərlə bəd xəstəli işlərin həm MRT görüntüləri, həm onların kontrast tutma xarakteri fərqli olduğuna görə bizə dolayı da olsa əməliyyatdan öncə bir məlumat verir və xəstə və ya xəstə yaxınlarla danışdıqda kişinin xarakter haqqında qismən də olsa məlumat verə bilirik. Dolayısıyla kontrastlı beyin MRT-si şiş şübhəsi olan, beyin şiş şübhəsi olan xəstədə çox ciddi, yəni müayinə üsulundan biridir və bizə informativinə görə də digər müayinə üsullarından daha önəmlidir. Beyin işlərinin müalicəsinə gəldikdə isə beyin işlərinin müalicəsi şişin yerindən, xarakterindən, xəstənin ümumi vəziyyətindən, xəstənin yaşından və xəstədə olan hər hansı bir yanaşı xəstəliyinin olub-olmamasına görə çox dəyişir və hər xəstə bir fərdi yanaşırıq. Təəssüf ki, el arasında belə bir şey var ki, beyin işi ilə biz cərraha gedirsə mütləq əməliyyat olunacaq deyə bir şey var. Bu belə deyil təbii ki. Bizim qəbul etdiyimiz, dünyanın qəbul etdiyi standart protokollar var və hər şey protokollara görə təbii ki, hər xəstə fərdidir, amma müəyyən protokollar var ki, biz onlardan kənara çıxmırıq və onlara uyğun tövsiyələr veririk xəstələrə. Beyin işlərinin müalicəsində həm biz müşahidə, həm dərman müalicəsi, cərrahi müalicə, kimyəvi terapiya və şüa müalicəsindən istifadə oluna bilir. Və hansı şişdə, hansı növ müalicəni seçəcəyi də yenə də cərraha qalmış bir şeydir. Yəni biz özümüz qərar veririk. Dediyim kimi, yenə də xəstənin ümumi vəziyyəti, şişin xarakteri və yerləşməsindən asılı olaraq hər xəstəyə fərdi yanaşaraq, hər xəstə üçün fərdi müalicə taktikası seçirik. Və bunun üçün bizə yol göstərici ən önəmli faktor bizim MRT, xəstədə etdiyimiz MRT-dir, kontrastlı MRT-lərdir. Misal üçün, biz nə zaman xəstələri müşahidə altına alırıq? Əgər xəstədə xoş xəstəli bir şişdirsə, əgər bu şişin ölçüsü xırda, kiçikdirsə,
və ciddi bir əlamət vermirsə xəstəyə, bu, biz belə xəstələri müşahidəyə alırıq və bəzən aylarla, bəzən illərlə belə xəstələri müşahidə edirik. Bizə belə xəstələr çox olur. Məsələn, baş ağrısından gəlir bir xəstə, biz MRT-yə və ya KT-yə yönləndiririk. Orada kiçik bir 2 santimlik bir şiş çıxır. Adətən bu meningom olur. Xoş xəstəli beyin şişləri. Hər şiş baş ağrısı vermədiyinə görə, yəni şiş, o tapılan şiş baş ağrısının çox əlaqəli olmadığına görə və ya fərqli əlamətlər vermirsə, bu zaman belə xəstələri biz müşahidə altına ala bilirik. Digər bir müalicə növü dərman müalicəsidir. Bəzən beyin şişlərinə biz dərman müalicəsi də tətbiq edirik. Bu da adətən bəd xəstəli şişlərdə olur və əksinə xoş xəstələrdə də ola bilər bu. Həcmi böyük olan şişlərdə olur bu dərman müalicəsi. Şişlərin həcmi artdıqca beyni sıxmağa başlayır və beyin sıxılmasına bağlı ödəmə səbəb olur ki, bu ödəmin müalicəsində biz xüsusi dərmanlardan istifadə edirik və bu da şişə bağlı xəstədə olan əlamətləri azaltmaq üçün bu müalicəni tətbiq edirik. Bundan başqa şişlə bağlı xəstədə qıcolma tutmaları ola bilər. Bu qıcolmaya görə biz yenə də qıcolma əleyhi dərmanlardan istifadə edərək dərman müalicəsini tətbiq edə bilərik. Beyin şişlərinin cərrahi müalicəsinə gəldikdə isə ümumiyyətlə cərrahi müalicə beyin şişlərində ən effektiv üsul hesab olunur, müalicə üsulu hesab olunur. Belə ki, cərrahi yoluna biz istər xoş xəstəli, istər bəd xəstəli şişləri əməliyyat edə bilirik. Xoş xəstəli şişlərdə adətən cərrahi müalicədən tamamilə sağalmış olurlar. Belə ki, xoş xəstəli şiş çıxandan sonra təkrarlanmadığına görə və əksər halda biz tamamilə çıxarmış oluruq deyə xəstə bir ömür boyu o şişdən azad olmuş olur və normal bir insan kimi normal həyatına davam eləmiş olur. Bəd xəstəli şişlərdə də yenə eyni şey keçərlidir. Əməliyyat yenə bir cərrahi müalicə üsulu vardır. Bəd xəstəli olsa belə biz əməliyyat tövsiyə edirik xəstələrə və əməliyyatlarını eləyirik. Əməliyyatın xəstəyə verdiyi, yəni cərrahi əməliyyatdan tam çıxmasa belə və ya tam çıxarsaq belə, onun şişin adının qoyulmasında və sonrakı ehtiyacında kimya və şüa terapiyası eləmək lazımdırsa, bu əməliyyatla ancaq oradan götürülən parçanın əkilməsi nəticəsində şişin adını qoyularaq və şüaya mı, yoxsa kimyəvi terapiyaya mı həssas olduğunu anlayaraq biz bu xəstənin sonrakı müalicələrə yönləndiririk. Dolayısıyla bəd xəstəli şişi olsa belə, cərrahi müalicələr hər zaman effektivdir və xəstəyə ciddi fayda verir. Nəinki toxumanın adını qoymaq, yəni şişin adını qoymaq, həm də cərrahi müalicə nəticəsində biz şişin böyük bir qismini aldığımıza görə xəstənin o yaşam müddətini də uzatmış oluruq və beyində, beyni rahatladaraq beynin normal fəaliyyəti üçün də şərait yaratmış oluruq. Cərrahi müalicələrlə bəd xəstəli işlər biz cərrahi müalicələrlə etsək də, yəni o gələn patologiya növünə görə əgər 3-cü və ya 4-cü dərəcəli şişlər gəlirsə, mütləq şəkildə bir xəstələri, biz belə xəstələri biz şüa və kimyəvi terapiyaya yönləndiririk. Şüa və kimyəvi terapiyanın məqsədi əgər geridə bir şiş qalırsa, onu tamamilə yox eləmək, yəni onu tamamilə əritməkdir. Xoş xəstəli şişlərdə belə bəzən biz şüa terapiyası tətbiq edirik bu xəstələrə, bəzi xəstələrə. Bu o halda olur ki, xoş xəstəli şiş olsa belə beyində çox ciddi bir nahiyədə yerləşirsə, dərində yerləşirsə, hər hansı sinirə və damara çox yapışıqdırsa və biz əməliyyatla xəstəyə şişini çıxararkən ciddi fəsadlar verə bilərsə, o zaman əməliyyat yox, şüa terapiyasını məsləhət görürük ki, şüanla o şişin əridilməsi və onun ləğv olunması mümkündür. Belə xəstələrdə biz dediyim kimi cərrahi əməliyyatın verəcəyi fəsadlardan qoruyaraq şüa terapiyasını yönləndirmiş oluruq. Mövzuyla bağlı hər hansı bir suallarınız olarsa, videonun rəy bölməsinə qeyd edə bilərsiniz. Gələcək videolarımızda biz bu suallardan istifadə edərək sizə cavab verməyə çalışacağıq.